Hər vaxtınız xeyir olsun. Sabunçu rayonunun Zabrat bir qəsəbəsində 118 nömrəli marşrutun astanovkasında yerləşən yola yaxın 2,2 sot torpaq sahəsində yerləşən 3 otaqlı, 1 mərtəbəli həyət evi satışa çıxıb. Əkin üçün yer qoyulmuşdur. Təmirlidir. Super təmirlidir. Evin arxa hissəsinə keçmək üçün keçid qoyulubdur. Hal-hazırda satışdadır. Qiyməti 54 min manatdır. Real avca indirim olmayacaqdır. 6 daş kürsüdə tikilmişdir. Keçir evin içərisinə. Koridor. Sağda mətbəx yerləşir. 110 kvadrat metrdən ibarətdir. Mətbəxə çox genişdir. Səliqəli abloylar. Mətbəx çox iridir. Keçirik. Solda zal yerləşir. Evin zalıdır. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Dairəvi şəkildə qoşabaşıq tikilmişdir. Solda başda bir yataq otağıdır. Yəni yataq otağı həqiqətən də belə iri genişdir. Aboyları göz yormur. Sağda ikinci yataq otağıdır. Otaqları çox qəşəkdir və ev özü də səliqəli evdir. İşlərdə səliqəli görülüb. Evin santar qovşağıdır. İşləyə vəziyyətdədir. Qiymətində indirim olunacaqdır. Suyu, qazı, işığı tamına xətləri çəkilibdir. İşləyə vəziyyətdədir. Təcili satılır. Kanalıma abunə olub videolarımı beğenməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm. Əkin üçün yerdə qoyulub. Pamir daşına döşənmişdir. Təcili satılır. Biz izlədiyinizə görə çox sağ olun. Videolarımı beğenib like eləməyi unutmayın.